Türkiyədə keçirilən Atletika üzrə Avropa Çempionatında Azərbaycan rekordu qeydə alınıb. İstanbulda təşkil olunan yarışda 3 təkanla tullanmada qüvvəsini sınayan Yekaterina Sarıyeva 13,55 metr nəticə ilə qadınlar arasında ölkə rekordunu yeniləyib. Lakin təmsilçimiz bu göstərici ilə final mərhələsinə adlaya bilməyib. Qeyd edək ki, Sarıyeva daha əvvəl 2013 və 2017-ci illərdə İslam Həmrəliyi oyunlarında mükafatçılar sırasına düşməyi bacarıb. 2013-cü ildə İndoneziyadakı turnirdə qızıl medala yiyələnən 28 yaşlı idmançı, 4 il sonra paytaxtımızdakı İslamiyada fəxri kürsünün 3-cü pilləsinə qalxıb. Əlavə edək ki, Yekaterina Sarıyevanın rekorda nail olduğu İstanbul turnirində daha bir nümayəndəmiz Nazim Babayev təsnifat mərhələsində 16,45 metr nəticə ilə final etapında çıxış hüququ qazanıb. Xatırladaq ki, martın 5-nədək davam edəcək Atletika üzrə qitə çempionatında 26 növ üzrə 47 ölkədən 5963 idmançı mükafatlar uğrunda mübarizə aparır.